Baş nazir Əli Əsədov COP29 Kyoto protokolunun tərəflər görüşünün 19-cu sessiyasının və Paris sazişinin tərəflər görüşünün 6-cı sessiyasının keçiriləcəyi dövrdə Azərbaycan ərazisində fəaliyyət göstərən təhsil müəssisələrinin fəaliyyətinin təşkilinə dair əlavə tədbirlər haqqında qərar imzalayıb. Qərara əsasən Azərbaycanda fəaliyyət göstərən təhsil müəssisələrində təhsilin pillələri üzrə tədris və təlim-tərbiyə prosesinə dəyişiklik ediləcək. Ümumi təhsil pilləsi üzrə 2024-cü il noyabrın 12-sindən 22-sinədək payız tətili, peşə, orta ixtisas və ali təhsili pillələri üzrə Bakı və Sumqayıt şəhərlərində Abşeron rayonunda 2024-cü il noyabrın 12-sindən 22-sinədək distant formada təhsil həyata keçiriləcək.